Salam dəyərli 7-ci sinif şagirdləri. Bu dərsimizin mövzusu iki dəyişənli xətti tənliklər sistemi haqqında olacaq. Diqqət yetirək. A1x üstəgəl B1y bərabər C1, A2x üstəgəl B2y bərabərdir C2. Gördüyünüz kimi iki dənə, iki dəyişənli xətti tənliklər birlikdə verilib. Məhz bu cür birlikdə verilən tənliklər sisteminə iki dəyişənli xətti tənliklər sistemi deyilir. Burada A1, B1, C1, A2, B2, C2 ədədləri əmsallar adlanır. X və Y isə dəyişənlərdir. Sistemin hər iki tənliyini doğru bərabərliyə çevirən X, Y cütünə sistemin həlli deyilir. Sistemi həll etmək, onun bütün həllər cütünü tapmaq və ya həllinin olmadığını ispat etmək deməkdir. Müstəvi üzərində İki düz xəttin üç cür qarşılıqlı vəziyyəti var. Onlar düz xətlər bir nöqtədə kəsişir, düz xətlərin heç bir ortaq nöqtəsi yoxdur və ya düz xətlər üst-üstə düşür. Təbii ki, müstəvi üzərində iki düz xət tənliklə verilir və düz xətlərin tənliyinə baxarkən əmsalların nisbətindən asılı olaraq dediyimiz üç cür qarşılıqlı vəziyyəti aydınlaşdırmaq olar. Beləliklə, A1-in A2-yə, B1-in B2-yə olan nisbətləri bir-birindən fərqlidirsə, bu zaman sistemdəki tənliklərin qrafikləri bir nöqtədə kəsişir, yəni tənliklər sisteminin yeganə kökü var. Təbii ki, qrafikdən görünür. İkinci, A1-in A2-yə, B1-in B2-yə nisbətləri bərabər, C1-in C2-yə nisbətindən fərqlidir. Bu, o deməkdir, sistemin tənliklərinin qrafikləri paraleldir, yəni tənliklər sisteminin kökü yoxdur. Yenə də nəticəyə baxsaz, yenə də şəkildən dediklərimiz aydın olur. Və nəhayət üçüncü, A1-in A2-yə, B1-in B2-yə və C1-in C2-yə olan nisbətləri bərabərdirsə, sistemin tənliklərinin qrafikləri üst-üstə düşür. Bu isə o deməkdir ki, tənliklər sisteminin sonsuz sayda kökü var. Dəyərli şagirdlər, iki dəyişənli xətti tənliklər sisteminin həlli üçün bir neçə üsul var. Onlardan biri qrafik üsulu ilə həldir. Sadə bir nümunəyə baxaq. 2x çıx y bərabərdir 4, x üstəgəl y bərabərdir 5. İki dəyişənli xətti tənliklər sisteminin qrafik üsulla həlli tələb olunur. Beləliklə, sistemin tənliklərinin hər ikisində y-i x ilə ifadə edək. Birinci tənlikdən y 2x çıx 4-ə, ikinci tənlikdən y 5 çıx x-ə bərabərdir. Və iki dəyişənli xətti tənliyinin qrafikini qurmağı öyrənmişik. Beləliklə, iki dəyişənli xətti tənliyin qrafikinin qurulması qaydasından istifadə edərək, hər iki tənliyin qrafikini eyni koordinat sistemində qursaq, şəkildən gördüyünüz kimi bu düz xətlər bir nöqtədə kəsişir. Yəni, iki dəyişənli xətti tənliklər sisteminin yeganə kökü var. Bu kök 3 və 2 cütlüyündən ibarətdir. Nümunədə verilmiş iki dəyişənli xətti tənliklər sistemi qrafik üsulla həll olundu. Qeyd edək ki, tənliklər sisteminin qrafik üsulla həlli heç də həmişə əlverişli olmur. Çünki qrafikə görə kəsişmə nöqtəsinin koordinatlarını dəqiq təyin etmək bəzən çətin olur. İki dəyişənli xətti tənliklər sisteminin həll üsullarından biri də əvəz etmə üsuludur. Əvəz etmə üsulu aşağıdakı ardıcılığa uyğun yerinə yetirilə bilər. Tənliklərin birində dəyişənlərdən biri digəri ilə ifadə olunur. Əvəz olunmuş dəyişənin qiyməti digər tənlikdə yerinə yazılır. Alınmış bir dəyişənli xətti tənlik həll edilərək dəyişənin qiyməti tapılır və tapılan dəyişənin qiyməti digər tənlikdə, yəni birinci tənlikdə yerinə yazılaraq ikinci dəyişənin qiyməti tapılır və cavab x, y cütü şəklində yazılır. Sadə bir nümunəyə diqqət yetirək. 3x üstəgəl y bərabər 6 və 2x üstəgəl 3y bərabərdir 11. Bu, iki dəyişənli xətti tənliklər sistemini əvəz etmə üsulu ilə həll etsək. Birinci tənlikdə y dəyişənini x ilə ifadə edək, yəni y bərabərdir 6 çıx 3x. İkinci, bu əvəz etməni, yəni y-in bu ifadəsini ikinci tənlikdə yerinə yazsaq, tənliyi həll edərək x-in qiymətini 1 olaraq tapırıq və x-in alınan qiymətini əvəz etmədə, yəni
y bərabər 6 çıx 3x əvəzləməsində yerinə yazaraq y-in qiyməti tapılır. Beləliklə, 1-3 zütlüyü verilmiş 2 dəyişənli xətti tənliklər sisteminin həllidir. Aldığımız cavabı yoxlamaq üçün 1-3 zütünü sistemin hər iki tənliyində uyğun dəyişənlərin qiymətlərini uyğun dəyişənlərin yerinə yazaraq, yəni 1-i x-in, 3-ü y-in yerinə yazmaqla doğru bərabərliklər alırıq, yəni bu cütlük verilmiş sistemin həllidir. Dəyərli şagirdlər, iki dəyişənli xətti tənliklər sisteminin həll üsullarından biri və əlverişli olanı toplama üsuludur. İki dəyişənli xətti tənliklər sistemini toplama üsulu ilə həll edərkən aşağıdakı ardıcıllıq yerinə yetirilir. 1. Sistemin tənliklərində hər hansı dəyişənin əmsalları əks ədədlərdirsə, tənlikləri tərəf-tərəfə toplamaq lazımdır. Yəni, bu halda dəyişənlərdən biri aradan çıxır. Əgər tənliklərdə əmsallar əks ədədlər olan eyni dəyişənlər iştirak etmirsə, onda tənliklər sıfırdan fərqli elə ədədlərə vurulur ki, dəyişənlərdən birinin əmsalları əks ədədlər olsun və alınmış yeni tənliklər sisteminin tənlikləri tərəf-tərəfə toplanılır. Alınmış bir dəyişənli xətti tənlik həll edilir. Tapılan dəyişənin qiyməti verilmiş tənliklər sisteminin istənilən tənliyində yerinə yazılaraq ikinci dəyişənin qiyməti tapılır və cavab cüt şəklində yazılır. Sadə bir nümunəyə baxaq. 2x çıx 5y bərabər 1, mənfi x üstəgəl 2y bərabər mənfi 1. Bu tənliklər sistemini toplama üsulu ilə həll etmək üçün birinci tənlikdə x-in əmsalı 2, ikinci tənlikdə x-in əmsalı mənfi 1-dir. Deməli, ikinci tənliyin hər iki tərəfini 2-yə vurmaqla alınan tənlikdə x-in əmsallarını əks ədədlər olaraq alırıq. Beləliklə, ikinci tənliyin hər iki tərəfini mənfi 2-yə vurmaqla 2x çıx 5y bərabər 1, mənfi 2x üstəgəl 8y bərabər 2 xətti tənliklər sistemini alırıq və bu tənliklər sistemini tərəf-tərəfə toplamaqla 2x və mənfi 2x-in cəmi 0 olduğundan y-dən asılı bir dəyişənli xətti tənlik alırıq. Bu tənlikdən y-in qiymətini 1 tapırıq və y-in 1 qiymətini tənliklər sisteminin istənilən tənliyində yerinə yazaraq x-in qiymətini tapırıq. Beləliklə, verilmiş tənliklər sisteminin həlli 3 bir cütündən ibarət olacaq. Dəyərli şagirdlər, bu dərsimizin mövzusu 2 dəyişənli xətti tənliklər sistemi və onların həll üsulları ilə bağlı idi. Sağ olun, uğurlar.